Müharibə veteranlarının müavinətini 80 manatdan 130-150 manata qədər artırmaq olar. Bizim media xəbər verir ki, bu fikirləri millət vəkili Siyavuş Novruzov Milli Məclisin bugün keçirilən növbədənkənar iclasında səsləndirib. Deputat əlavə edib ki, bu vəsaitlə müharibə veteranları kommunal və nəqliyyat xərclərini ödəsinlər. Biz kommunal və nəqliyyat qiymətlərinə baxanda görə bilərik ki, qiymətlər bir neçə dəfə artıb. Vaxtında 80 manat bunu əhatə edirdisə, indi etmir. Biz bu müavinətləri artırmalıyıq ki, müharibə veteranlarına diqqət və qayğımızın yeni nümunəsini göstərək. Eyni zamanda biz 1-ci və 2-ci Qarabağ müharibəsi iştirakçıları arasında fərq qoymamalıyıq. Nazirlər Kabineti ünvan reyestri informasiya sistemi ilə inteqrasiya olunacaq digər dövlət orqanlarının informasiya sistemlərinin dairəsinin təsdiq edilməsi barədə 24 dekabr 2012-ci il tarixli dövlət və bələdiyyə yüklülüyü üzrə bildirişlərin daşınar əmlakın yüklülüyünün dövlət reyestrinə daxil edilməsi üçün reyestrə inteqrasiya edilməli olan informasiya sistemlərinin siyasının təsdiq edilməsi haqqında 6 fevral 2019-cu il tarixli və dövlət informasiya sistemlərinin və ehtiyatlarının hökumət buluduna keçid planının təsdiq edilməsi və hökumət buludu ilə bağlı bəzi tədbirlər haqqında 29 oktyabr 2020-ci il tarixli qərarlarında dəyişiklik edib. Xəzər Xəbər xəbər verir ki, bununla bağlı Başnazir Əli Əsədov yeni qərar imzalayıb. Qərara əsasən elektron prokurorluq informasiya sistemi ünvan reyestri informasiya sistemi ilə inteqrasiya olunacaq digər dövlət orqanlarının informasiya sistemlərinin dairəsinə dövlət və bələdiyyə yüklülüyü üzrə bildirişlərin daşınar əmlakın yüklülüyünün dövlət reyestrinə daxil edilməsi üçün reyestrə inteqrasiya edilməli olan informasiya sistemlərinin siyasına və dövlət informasiya sistemlərinin və ehtiyatlarının hökumət buluduna keçid planına daxil edilib. Məlum olduğu kimi, Prezident İlham Əliyevin əmək pensiyacılarının sosial müdafiəsi sahəsində əlavə tədbirlər haqqında sərəncamı ilə əmək pensiyacılarına bir ildə əlavə 200 manat pul verilir. Sərəncama görə 200 manat il ərzində 4 dəfə olmaqla hər rübün əvvəlində ödənilir. Xəzər Xəbər xəbər verir ki, artıq cari ildə 2 dəfə 50 manat olmaqla pensiyalara edilən əlavələr ödənilib. Növbəti, 3-cü ödəniş isə iyul ayının pensiyaları ilə birlikdə ödəniləcək. Qeyd edək ki, sərəncam əsasən 200 manat məbləğində maddi yardım sığorta prinsipi ilə pensiyalanlara verilir və ümumilikdə 1,1 milyon nəfəri, yəni pensiyalanların ümumilikdə 92%-ini əhatə edir. Silahlı qüvvələrin pensiya təminatı haqqında yeni qanunun hazırlanmasına ehtiyac var. Publika.az xəbər verir ki, bunu Milli Məclisin deputatı Fəzail Ağamalı parlamentin ötən gün keçirilən iclasında deyib. Deputat bildirib ki, müharibə veteranlarına verilən müavinətlərin də məbləği çox azdır. Onların müavinətinin 202 manat səviyyəsində verilməsi ədalətli olardı. Qeyd edək ki, həm 1-ci Qarabağ, həm də vətən müharibəsi veteranlarına aylıq olaraq prezidentin 80 manat məbləğində təqaüdü verilir. Növbəti ilə əmək pensiyasında baş verəcək artımlar pensiyaçıların sosial müdafiəsinə öz müsbət təsirini göstərəcək. Məlum olduğu kimi, qanunvericiliyə əsasən hər ilin əvvəli əmək pensiyaların məbləği ölkə üzrə orta aylıq əmək haqqının artım tempinə uyğun olaraq indeksləşdirilir. Dövlət Statistika Komitəsinin açıqladığı son rəqəmlərdə bu göstəricinin 14%-in üzərində olduğu öz təsbitini tapmaqdadır. Bundan əlavə əmək pensiyaları haqqında qanuna ediləcək müvafiq dəyişikliyə əsasən 2022-ci il ərzində ödənilən 200 manat maddi yardımı növbəti ildə ayların sayına bölünərək 16,6 manat həddində pensiyanın tərkib hissəsinə birləşdirilməsi gözlənilir. Beləliklə, 268 manat əmək pensiyası alan şəxslərin təminatı birləşdirmədən sonra 285 manata dək çatması reallaşacaq. Eləcə də 285 manatın 14%-lik indeksləşdirmə göstəricisindən sonra bu məbləğin azı 320 manata dək çatacağı proqnozlaşdırılır. Bu minvalla 248 manat əmək pensiyası alan şəxslərin təminatında isə 300 manata dək artımın olması real görünür. Xahiş edirik, xəbərə keçməzdən öncə kanala abunə olub like edəsiniz. Şərhlərdə Xankəndi Azərbaycanda yazasınız, Azərbaycanın işğaldan azad edilmiş ərazilərində işləyən mütəxəssisə bugündən ilkin maddi məişət şəraitinin dəstəklənməsi üçün 600 manat müavinət veriləcək. Kub TV Mansit Aza istinadən xəbər verir ki, bu, daha əvvəl Prezident İlham Əliyevin sosial müavinətlərin məbləğinin artırılması haqqında qanuna dəyişikliyi təsdiqləməsi ilə mümkün olub. Müavinət 2023-cü il yanvarın 1-dən 2028-ci il yanvarın 1-nədək veriləcək. Yanvarın 1-dən artıq ödənilmiş əmək pensiyasının və əmək pensiyasına əlavənin məbləğinin tutulmasında müddətli amnistiya tətbiq olunacaq. Bu, əmək pensiyaları haqqında qanuna dəyişiklikdə əksini tapıb.
Qanuna əsasən bu məbləğ əmək pensiyaçısının razılığı ilə əmək pensiyasını təyin edən orqanın qərarı əsasında, razılığı olmadıqda məhkəmə qaydasında tutulur. Mövcud qanunvericiliyə əsasən, bu zaman müddət müəyyənləşdirilmədən artıq məbləğin geri ödənilməsi həyata keçirilirdi. Amma yeni dəyişikliklərə əsasən, yalnız son 3 il üçün ödənilmiş artıq məbləğ geri tutulacaq. Əgər pensiyaçıya fərqli səbəblərdən 2020-ci ildən əvvəl artıq ödəniş olubsa, yeni dəyişikliklərə əsasən həmin ödəniş geri istənilməyəcək. Dəyişikliklər 2020-ci ildən əvvəlki dövrə amnistiyanın verilməsini nəzərdə tutur. Bu isə pensiyaçıların sosial təminatı baxımından vacib addım hesab edilməlidir. Eyni zamanda geri ödəniləcək hər ay əmək pensiyaçısına ödənilməli olan məbləğin 10%-dən az 20%-dən artıq ola bilməz. Bu məhdudlaşdırmada da məqsəd pensiyaçının sosial vəziyyətini pisləşdirməmək məqsədi daşıyır. Xəbərə keçməzdən öncə kanalımıza abunə olun və bildirimləri açın ki, ölkədə və dünyada baş verən xəbərlərdən anında xəbərdar olasınız. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Yanvar ayının 1-dən 268 manat pensiya alanların pensiyası nə qədər artacaq? Videoya keçməmişdən öncə videonu bəyənib kanala abunə olmağı unutmayın. Məlum olduğu kimi, Prezident İlham Əliyev əmək pensiyaları haqqında qanuna dəyişiklikləri təsdiq etdi. Yeni dəyişiklik iki mühüm istiqaməti əhatə edir. Maddi yardımların pensiyaların tərkibinə daxil edilməsi və qulluq əlavəsi alan şəxslərin pensiyasının gələn ilin 1 yanvarından indeksasiya olunması. Vahid indeksasiya sistemi bütün əmək pensiyası alan vətəndaşlarımızın pensiya məbləğlərinin hər il yanvar ayında əvvəlki il üzrə orta aylıq əmək haqqındakı artım faizinə uyğun artırılmasını nəzərdə tutur. Qanuna edilən dəyişikliyi şərh edən millət vəkili Vüqar Bayramov 525 AZ-a bildirib ki, qanunvericilik əvvəlki illərdə bütün əmək pensiyalarının indeksasiyasını nəzərdə tutmadığı üçün belə dəyişikliklərə ehtiyac var idi. Digər tərəfdən pensiyaları indeksasiyaya cəlb olunmayan şəxslərin əmək haqqları isə 3-5 ildən bir artırılırdı ki, nəticədə qulluq əlavəsi alan şəxslərin pensiyasında artımlar hiss olunmurdu. Onların pensiyaları indeksasiya olunmadığı üçün bu həmin vətəndaşlarımızın bu imkandan da faydalanmasına imkan vermirdi. Yeni dəyişikliklər qəbul olunandan sonra həmin vətəndaşlarımız bu hüquqdan istifadə edə biləcəklər. Məsələn, 2001-2011-ci illərdə 10 illik indeksasiya faizi 98% olub. Bu müddətdə dövlət qulluqçusunun pensiyasında 69, hakimlərdə 25, hərbi qulluqçularda 59, xüsusi rütbəlilərdə 81, ədliyyə işçilərində 69% artım qeydə alınıb. Göründüyü kimi, əgər həmin vətəndaşlarımız da bu müddətdə vahid indeksasiya sistemindən istifadə etsəydilər, pensiya məbləğlərində daha çox artım qeydə alınardı. Yeni dəyişikliklər məhz həmin vətəndaşlarımıza bu imkandan faydalanmağa şərait yaradacaq. Bu baxımdan, yeni dəyişikliklər ilə qulluq stajına görə əlavə almaq hüququ olan şəxslərin pensiyası əvvəlki metoda nisbətən indi daha çox artacaq. Onların sosial rifahına müsbət təsir göstərəcək. Qeyd edək ki, indeksasiya hər il yanvar ayında aparılır. Bu o deməkdir ki, yeni dəyişikliklər qəbul olunandan sonra 2023-cü ilin ilk ayında bütün növ əmək pensiya məbləğlərində artımlar olacaq. Bu il minimum əmək haqqı məbləğində artım olduğu üçün orta aylıq əmək haqqında əvvəlki illərə nisbətən daha yüksək faizli artım qeydə alınacaq. Bu ilin ilk 10 ayında orta aylıq nominal əmək haqqı əvvəlki ilin müvafiq dövrünə nisbətən 14,5% artıb. Bu o deməkdir ki, mövcud tendensiya saxlanacağı halda gələn ilin yanvar ayında pensiyalar təxminən 15%-ə indeksasiya olunacaq. Təbii ki, daha dəqiq rəqəm 2023-cü ilin yanvar ayında elan olunacaq. Digər tərəfdən, 2022-ci ildə əmək pensiyaçılarına ödənilən 200 manat və ya qulluq əlavəsi alan şəxslərə ödənilən pensiya məbləğinin 10% miqdarında maddi yardımın da 2023-cü il yanvarın 1-dən etibarən pensiyaların tərkibinə daxil edilərək indeksasiya olunacaq. Bu da pensiya məbləğlərindəki artıma müsbət təsir göstərəcək. Qeyd edək ki, xüsusi şərtlərlə pensiya alan şəxslərin aylıq pensiyalarına ödənilən 10%, həmçinin digər pensiyaçılara il ərzində ödənilən 200 manat maddi yardım onların pensiyalarına daxil edildikdən sonra yekun məbləğ orta aylıq əmək haqqının illik artım tempinə uyğun indeksləşdiriləcək. Beləliklə, 268 manat pensiya və il ərzində 200 manat maddi yardım alan vətəndaşların pensiya məbləği yeni ildən 284,7 manat qəbul edilərək üzərinə indeksasiya faizi qədər artımla hesablanacaq. Bu o deməkdir ki, 268 manat pensiya alan vətəndaşımızın pensiyası gələn ay 327 manat olacaq.
Yanvarın birindən əcnəbi mütəxəssislərin ölkə ərazisində əmək fəaliyyəti ilə məşğul olmaları üçün işə götürənlər tərəfindən iş icazəsinin alınması tələb olunmayacaq. Bu barədə Rəqəmsal İnkişaf və Nəqliyyat Naziri Rəşad Nəbiyev Facebookda yazıb. Nazir qeyd edib ki, Prezident İlham Əliyev İKT sektoru ilə bağlı qəbul olunmuş müvafiq qanunlara və məcəllələrə dəyişiklikləri və onların tətbiqini nəzərdə tutan bir sıra sənədlər imzalayıb. Həmin sənədlərə əsasən 2023-cü il yanvarın 1-dən etibarən Azərbaycan regionda İKT sektoruna ən geniş miqyaslı güzəştlər tətbiq edilən ölkələr siyahısında yer alacaq. Bu dəyişikliklər nəticəsində İKT sahəsində fəaliyyət göstərən şirkətlərə, bu şirkətlərdə çalışan fiziki şəxslərə, eləcə də xarici vətəndaşlara mühüm vergi güzəştləri tətbiq ediləcək. Bununla yanaşı həm yerli, həm də əcnəbi işçilərin məcburi sosial dövlət sığorta ödənişləri ilə bağlı əhəmiyyətli güzəştlər nəzərdə tutulub.